Ya da sual verir ki, iş görərkən dua etsem qəbul olar mı? Məsəl üçün, Allah'ın məni bağışla vesaire. Cevab odur ki, ben başa düşmedim. Yani iş neyi qəsd edirsən? İnsan yani həmişə Allah'a dua eləməlidir. İnsan həmişə Allah'a dua eləməlidir. Həmçinin iş görəndə də. Hər eləmir. Yani iş görəndə, işdən əvvəl, sonra. Yani insan dua elə bir ibadətdir ki, insan bunu həmişə edə bilər. Həmişə edə bilər. Xüsusən də çalışmaq lazımdır ki, duanın qəbul olan vaxtlarını seçəsən, dua edəsən. Yəni, iş görəndə də edə bilərsən. Yazıb ki, məsciddə dünyəvi elmlər öyrənib və dünyəvi söhbətlər etməyin hökmü nədir? Yəni, qardaş, ümumiyyətlə, dünyəvi söhbətlər eləmək bəyənilmir. Qadağandır. Məscidlər Allah'a ibadət üçündür. İbadət üçün nəzərdə tutulan yerlərdir. Burada çalışmaq lazımdır. Demək, zikir, ibadət, dua, bu kimi şeylərdən danışmaq, söhbət etmək. Dünyəvi söhbətləri çalışmaq lazımdır məsciddən kənar edəsən. İndi qısa bir şey olsa, bəli, qısa olaraq, məsələn, biri soruşdu səndən, filan iş necədir, hə, belə. Ama daha durup çok geniş şekilde çok vaxt ayırmak, ancak dünyevi söhbətler eləmək bu sözsüz ki bəyənilmir. Həmçinin dünyevi elmlər öyrənmək. Məsələn, insan ola bilər ki institutu oxuyur, məsələn hansısa bir imtihanı var, gəlir məsciddə oturur, namazını qılır, namazdan sonra məsələn növbəti namaza kimi hansısa bir bu dünyevi elmini öyrənir. Yəni burada bir problem yoxdur. Sakitçe oturup başını sal aşağı, yani heç kimə mane olmur. Edə bilər, problem yoxdur. Qadaş yazmış ki, keçmişdə işlədiyim günahlar da Allah'ın qədərindəndir. Əlbəttə, hər bir şey Allah'ın qədərindəndir. Başımıza gələn hər bir şey Allah'ın qəza və qədəri ilə baş verir. Amma o demək deyil ki, Allah səni məcbur edib buna. Sən özün eləmişsən onu. Yəni, elə başa düşmək lazımdır ki, yəni, mənlik bir şey yoxdur. Çünki günah işlərdə qədəri dəlil gətirmək düzgün deyil. Sən eləmişsən bunu, sadəcə Allah Teala bilirdi ki, sən bunu eləyəcəksən və yazmışdı. Allahın öz elmi ilə bilirdi ki, sən bunları edəcəksən və yazmışdı. Amma o demək deyil ki, Allah Teala səni məcbur edir. Çünki heç kim, hər bir insan öz əməllərində seçim ixtiyar sahibidir. Sadəcə Allah öz elmi ilə bilir o nəyi seçəcək, nəyi edəcək və lövh-i məhfuzda yazıb. Nisiyə mallarla doldurulan mağaza sahibi ilin tamamında zəkat verir. Yəni, əgər nisiyə götürmüsən necə? Yəni, artıq çünki nisiyə götürdün, artıq borc götürmüş kimisən. Yəni, sən verəcəksən. Əgər bəli, bir insan mal götürüb, məsələn, 100 minlik mal alıb və cavabdehdir bu mala görə. 100 min indi ödəməlidir ora. Bəli, bu mal artıq sənin sayılır. Yəni, sən zaminsən. Yəni, sənin malın kimi hükmündədir, yəni sənin malındır. Və bunların zəkatını sən çıxartmalısın, bəli. Borclar qalıbsa əgər, indi borclar belədir ki, əgər borc sahibi sənə möhlət veribsə, məsələn, sən 100 minlik mal götürmüşsən, paltar məsələn. Və 100 min verəcəksən malın sahibinə. Və sənin alverin gedir. Vaxt çatdı, yəni deməli mal sahibi sənə möhlət verib, tələsdirmir, satandan sonra verməlisən. Vaxt çatdısa, zəkat vaxtı, həmin o mağazada olan malların satış qiymətini hesablayırsan, zəkatını çıxardırsan və sonra yenə də satdıqca öz demək malını borcunu qaytarırsan. Qardaş deyir ki, bina evində yaşayıram, uşaqlar məsələn səs-küy edir, səs-küy salır. Və neyse pola vururlar vesaire. Yani bununla mən qonşunun hakkına girmiş oluram mı? Əslində bəli, əlbəttə qonşu narahat olursa bundan girmiş olursan. Çalışmaq lazımdır bacardığın qədər. Yani Allah heç bir insanı onun gücü çatmayanı, gücü çatandan artığını istəmir. Sən bacardığın qədər, sözsüz ki uşaqlara da biraz çətindir. Nəzarət eləmək. Bacardığın qədər nəzarət elə, bacardığın qədər demək,
onları çalış səsgü salmasınlar. Amma yenə də edərlərsə hər bir halda yenə düşüb məsələn aşağı qonşudan bir halallaşmaq da olar ki, qardaş bəs üzrünüzlə belə bilirik, başa düşürük səsgüydü, amma haqlı halallə halallaşsa daha yaxşı olar. Bu daha yaxşı olar. Qardaş sual verir ki, xəstə ikən əgər insan çox halsızdırsa, namazları qıla bilmədisə, onu necə bərpa edə bilər? Demək, qardaşlar, ümumiyyətlə bir şey bilmək lazımdır ki, namaz elə bir ibadətdir ki, bu ibadət yalnız bir halda insan, yəni kişi xaylağından söhbət gedir, bir halda insana üzərindən düşür, o da ki, əgər ağlı başında olmazsa, yəni insan huşsuz olarsa, məsələn, özündən getdi və s. bu halda namaz onun üzərindən düşür, özünə gələndə isə qılmalıdır. Amma insan nə qədər halsız olursa olsun, əgər ağlı başındadırsa, o halda həmin insan o halında, yəni o halda namazın qılmalıdır. Necə? Sual verir ki, necə? Məsələn, halsızdır, uzanıb, dəstəmaz ala bilmir, dəstəmaza gedə bilmir, təyənnüm eləsin, qalxsın, yüngülcə bir tozlu bir yerdə təyənnüm eləsin. Sonra uzansın, uzanan yerdə, əgər otura bilərsə, oturan yerdə. Əgər baxır vəziyyətinə, əgər çox halsızdırsa, otura da bilmir məsələn, ancaq uzanan yerdə namazın qılır. Necə? Sözlərin deyir, hərəkətlərini başı ilə işarə edir. Yəni, məsələn, əlin qoyur, Fatiha surəsini deyir, sonra məsələn, rükuya biraz başını biraz belə əyir, Səmiyə Allahu limən həmdə, Rabbinə və ləkə həm, səcdəyə biraz əyir. Yəni, amma bu halda da olsa namazlar deyir. Təşəhhüdür ki, uzanan yerdə namazın qılır. Və həmin vəziyyətdə o qibləyə çönməsi də şərt deyil. Yəni, belə halda insanın qibləyə çönməsi də şərt deyil. Ona görə də çalışmaq lazımdır. Yəni, insan bəzi adamlar elə bilir ki, dəstəmazsız qılsam, bu sayılmayacaq. Və yaxud fikirləşir ki, mən ayaq üstə qıldırmadımsa, bu namaz deyil. Eyb yoxdur, bu sağalım. Xeyr, qardaşlar, bu səhv fikirdir. Bu səhvdir. Hansı haldasanız, hansı vəziyyətdəsiniz, o vəziyyətdə də qıl. Allah Tala qəbul edir. Dinimiz asallığa əmr edir. Aydındır. Yəni, saxlamaq lazım deyil. İndi birdən bilməmsən, saxlamısansa, eybi yoxdur. Bilməmsən, dərhal tamamla həmin namazları duran kimi yerinə yetir, amma gələcəkdə belə bir hadisə olmasın. Aydındır, qardaşlar. Qardaş, sual verir ki, nəyə görə son dövrün böyük alimləri namaz qılmayanın kafir olduğu rəyindədirlər. İdilər. Məsələn, bəzi Hüseymin, İbn Baz, Hüseymin, Fovzan. Əvvəla, qardaşlar, heç də dövrümüzün böyük alimlərinin hamısı və yaxud burada yazır ki, böyük alimlər, nə görə son dövrün böyük alimlər, hamısı deyil, düzgün deyil. Məsələn, Şeyx Ubeyd Əl-Cəbiri. Eşitmişsiniz yəqin, Ubeyd Əl-Cəbiri. Şeyh Ubeyd Əl-Cəbiri əvvəl namaz qılmayanı kafir görən rəydə idi, sonra fikrindən döndü. Özünün də videosu var bu arada. Mən fikrimdən, mənə aydın oldu ki, namazı səhlənkarlığa tərk edən müsəlmandır və mən bu fikirdən dönürəm, heç kim də məni qınaya bilməz buna görə. Bilirsiniz yəqin, eşitmişsiniz. Sonra Şeyh Albani və həmçinin çoxdur bu cür alimlər. Həmçinin də, qardaşlar, nəyi demək istəyirəm? Hətta İbn Baz, məsələn, İbn Bazın bir tələbəsi, o da böyük alimlərdəndir. Unutmuşam adını, istəsəz, yəni, dəstdən sonra zəng eləyərsiniz, mən deyərəm hansı kitabdadır və hansı alimdir. Deyir ki, Şeyx İbn Bazın yanına bir kişi gəldi. Yəni, o həmin kitabda qeyd edir namaz qılmayan hökum məsələsi və deyir ki, Şeyx İbn Baz yanına bir kişi gəldi, dedi ki, Şeyx, oğlum namaz qılan deyildi, ölüb və indi məsciddədir. Cəmaata deyinmi ki, yəni o namaz qılan deyildi, ona cənazə qılmasınlar və onu aparıb bastırmasınlar müsəlmanların qəbristanlığında. Şeyx deyir, biraz diyandı, dedi, demə, o cənazə namazı qılsınlar, müsəlmanların qəbristanlığı dəfn eləsinlər.
Yani bir çox alimler buraya götürüblər qorxuzmaq üçün, yani insanları çəkindirmək üçün, namazın yani böyük bir ibadət olduğunu bildirmək üçün. Həmçinin qardaşlar, həmçinin bunu da bilmək lazımdır ki, namaz qılmayanı kafir görən alimler şəxsi adamları tətbiq eləmiyiblər bunu. Yani problem bundadır. Bəzi adamlar buraya götürür ve şəxsi adamları tətbiq edirlər. Amma hətta namaz qılmayan kafir görən alimler belə bunu şəxsən insanlara tətbiq eləmiyiblər. Məsələ, misal gətirdim İbn Baz'ın misalını. Yəni, həmin şeyhin, mən istəsəz, dərsdən sonra mənə zəng edərsiniz. Mən sizə deyərəm, onun mən şəklini çəkmişdim kitabın. Görüm, tapa bilsəm, deyərəm sizə inşallah. Aydındır, qardaşlar. Yəni, sözüm ondadır ki, bu düzgün fikir deyil. Böyük alimler hamısı deyil. Əksinə, ümumi götürəndə cumhur alimler, əksər alimler namaz qılmayanı kafir görməyiblər. İmam Abu Hanifə, rahimahullah, İmam Malik, İmam Şafi, hətta demək, İmam Əhməddən iki dənə rəy var. Birində rəvayət var. Birində görmür, birində görür. Aydındır, qardaşlar. Yəni, bu düzgün deyil. Deyir ki, qardaş, niyə görə bəs, əgər bu barədə alimlər öz aralarında müzakirə edirlərsə, niyə həmin fikirdə qalıblar? Bildiyimiz kimi, namaz qılmayan kafir məsələsində, demək, Şeyh Albani ilə başqa alimlər arasında elmi müzakirələr aparılıb, Şeyh Albani öz fikirlərini irəli yürüdü, digər alimlər də öz fikirlərini deyiblər və hərəsi öz fikrində qalıb, çünki niyə görə hərəsinin öz əsası var. Məsələn, İbn Qeyyim, rahimahullah, bu barədə bir kitabı var. Hukumu tərik-i salət, namaz qılmayan hökmü. İbn Qeyyim bu məsələdə, bu həmin kitabında, bütün rəyləri gətirir, bütün alimlərin sözlərini gətirir və sonda özü heç nə demir, yəni son rəyini bildirmir. Amma ilham edir, yəni işarə edir ki, namaz qılmayan bu əməli küfürdür, etiqadi küfür deyil. Yəni, əməli küfür deməsi onu göstərir ki, o da yəni namaz səhnəkarlığı namazı tərk edəni yəni, kafir görmürdü. Və ona görə də bu, məsələn, misal gətirim. Əsas, demək, namaz qılmayan kafir olmasına dalalət edən hədislərdən biri Əl-əhdü ləzi beynənə və beynəhumus salət o mən tarakəhə fəqat kəfər. Yəni, bizimlə onlar arasında əhd namazdır. Kim onu tərk edərsə, küfr etmiş olar. Və küfr sözü bildiyimiz kimi İslamdan çıxaran küfrdə nəzərdə tutula bilər, tutulmaya da bilər. Şeyh Albani deyir ki, məsələn, Peyğəmbər s.ə.v. deyir ki, müsəlmanı söymək fasiqlikdir. Onu öldürmək küfürdür. Onda belə çıxır ki, müsəlmanı öldürmək də küfürdür. Məsələn, yəni necə ki, burada küfür deyəndə İslamdan çıxarmayan küfür nəzərə tutulur. Şeyh Albani deyir ki, həmçinin orada da İslamdan çıxarmayan küfür. Amma digər alimlər deyir ki, yox, bu İslamdan çıxaran küfürdür, məsələn. Və yaxud Quranda aya var, əgər onlar, demək, və in əqamu salata və ətəvu zəkata fə ixvanukum fil din və in əmənu, əgər onlar iman gətirib, namaz qılıb, zəkat verərlərsə, sizin dində qardaşlarınızdır. Yəni, ən çox bunu dəli gətirirlər. Şeyh Albani deyir ki, burada əsas deyir, onların qardaş olmağı imana görədir. Əgər iman gətirsələr. Namaz, zəkat bu əlavədir. Onda biz belə çıxır ki, zəkat verməyənə də kafir görməliyik. Çünki ayədə zəkat da qeyd olunur. Məsələn, yəni misal gətirdim bunu. Yəni, məsələ çox ciddi alimlər arasında yəni, fikir ayrılığı var. Hərəsinin öz əsası var. Ona görə də bunlar da öz rəyində qalıb. Bunlara bu görünür. Bu alimlərə bu daha belə deyək düzgün görünür, amma bu düzgün deyil ki, yəni dövrümüzün alimləri hamısı xeyr elə deyil. Görməyənlər də var. Yazır ki, xüsusi olaraq həmin alimlər, yəni namaz qılmayan necə müamilə edirdilər, misal gətirdim sizi. Yəni, şəxsi adama tətbiq edəmirdilər. Şeyh İbn Baz, bir namazı tərk edəni kafir görürdü. Misal üçün, bu rəydə idi. Burada qardaş ola gəlir. Amma gördünüz mü? Kişi gəldi, dedi ki, oğlum namaz qılan deyildi. Dedi ki, qoy namaz qılsınlar, cənazə namazı qılsınlar, bastırılsınlar.
Bu kadar arkadaşlar. Ve sallallahu aleyhi ve nebiyyine Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Arkadaşlar kimin sualları kaldıysa olabilir uzundu diyen ona cevap vermedim. Yani yakınlaşsın dersten sonra özünüz ben ona şahsen cevap veririm.